44 günə qazanılan həlledici zəfərin bünövrası Məskəp döyüşlərində qoyuldu. 4 günlük müharibə Qarabağda 1994-cü ildə imzalanan atəşkəs razlaşmasından bəri ən şiddətli müharibə oldu və Azərbaycan silahlı qüvvələrinin qələbəsi ilə yekunlaşdı. Döyüşlər nəticəsində Tərtər rayonunun Talış kəndə ətrafındakı yüksəkliklər və Seysulan kəndi, Cəbrayıl rayonunun Lələtəpə yüksəklikliyi və Cucuq Mərcanlı, Goranboy rayonunun Gülistan kəndi, Tərtər rayonunun Qazaxlar kəndi və Suq Vuşank kəndi istiqamətində yollar ümumilikdə 2000 hektar ərazi düşməndən azad olundu. Aprel döyüşləri uzunmüddətli atəşkəsdən sonra millətimizin yenidən bir doğuşu idi. Amma o yenidən doğuş biraz millətimizin arzuları naqam qalmışdı. Ki hər kəs çox məyus oldu ki, 4 gün içində müharibə bitdi, bitməməli idi, biz sonuna qədər getməli idik və torpaqlarımızı 44 günlük müharibədə olduğu kimi düşməndən azad etməli idi. Bəli. Təbii ki, aprel döyüşündə bu 4 gün ərzində ordumuz eyni fədaşarlığı göstərdi. Eyni şəkildə dövlət, xalq, ordu həmrəyliyini görmüş olduq. Və deyərdim ki, məs aprel döyüşündə həm ordumuz bir sınaqdan keçmiş oldu. Niyə sınaq deyirəm? Çünki bundan əvvəlki döyüşlər Birinci Qarabağ döyüşləri, hansı ki o Qarabağ ilinc Qarabağ döyüşündə bizim ordumuz yox idi. İnsanlar əlindəki avt, tənkləri ilə, öz fərdi müdafiə vasitələri ilə kim nəyi harda necə tapdı. E, mütəxəssislərimiz də yox idi. Məs aprel döyüşünə qədər artıq biz e, görə bildik ki, bəli bizim artıq ordumuz var. Gənc kadrlarımız yetişib. Və ilk dəfə məxsus olan aprel döyüşündə geniş müstəvidə xüsusi təyinatlarımız sınaqdan keçdi ona qədər o ciddi bir sınaq olmamışdı onlardə. Geniş müstəvidə hərbi hava güvələri vasitələri, o cümlədən hava hücumundan müdafiə vasitələri, pilotsuz uçuş aparatları və pilotsuz uçuş aparatlarından alınmış məlumatlar əsasında raket və artilleriya qoşunlarının tətbiqi bu 2 dəfə aprel döyüşlərində oldu. Ona qədər olmamışdı belə bir şey və bütün növ artillerə vasitələri, raket və artillerə vasitələrimiz bir növü sınandı. Bu 4 gün bizə Azərbaycan xalqına və bütün dünyaya, mənfur qonşularımıza və onların havadarlarına aydın bir mesaj oldu. Azərbaycan xalqı daha səbirli olmaq istəmir, sülhün bərqərar olacağına, tarixin ədalətsizliyin aradan qaldırılacağına inanmır, özü bu problemin aradan qaldırılması yollarını bilir və buna qüvvəsi yetərlidir. Bu döyüşlər Azərbaycan xalqının iradəsini ortaya qoydu. Öz torpaqlarını işğalçı qoşulardan təmizləmək iqtidarında olduğunu sübuta yetirdi. 4 günlük Müharibədən sonra xalqın orduya etimadı artdı, döyüşçülərin döyüş əzmi möhkəmləndi. Aprel müharibəsi Azərbaycana həm də siyasi və diplomatik üstünlük qazandırdı. Çünki bu 4 günlük müharibə nəticəsində biz böyük qayıdışın əsasını qoyduq. Biz bu ondan sonra onun məntiqi davamı olaraq 2018-ci ildə Naxtsivanda olan günlü təmayyüatın nəticəsində biz ə, aprel döyüşlərində 2000 hektar torpaqlarımızı azad etdik günüt əməliyyatı nəticəsində 11000 hektar ərazilərimizi ə, işğaldan azad etdik Zəfər tariximizin başlanğıcı olan aprel döyüşləri 5 aprel tarixində sona çatdı. Hər iki tərəfin razılığı və beynəlxalq qurumların müşahidəsi ilə yenidən atəşkəs razlaşması imzalandı. Buna baxmayaraq Ermənistan silahlı birləşmələri atəşkəsinin imzalanmasından bir neçə saat sonra onu yenidən dəfələrlə pozdu. Atəşkəsinin dəfələrlə pozulması Azərbaycanın səbir kasasını daha da daşdırdı və nəhayət dəmir yumruğu işə saldı. Bu yumruq isə 44 gün ərzində düşmənə sarsıcı dərbindirərək illərlə həsrətində olduğumuz zəfəri bizə gətirdi.